qadın olan şirətə qarşı necə mübarizə aparmaq olar? Sadəcə bunun üçün şərait yaratmamaq lazımdır. Əgər varsa da məhkəməyə müraciət eləmək olar. Mənim fikrimcə, əgər evlidirlərsə, boşanmalıdırlar. Çünki yola getmirlər. Bu uşağa da təsir edir, şiddət. Uşağın psixologiyasına böyük təsir edir. Qadına şiddət deməklər əsasən yaxın və orta şərqdə yayıldığına görə bunun cahillikdən ortaya çıxdığını demək olar. Bunun da əsas səbəbi maariflənmənin zəif olmasıdır. Burada elə bir sosial-psixoloji elmlərin o qədər də gənclənməməsidir. İnsanlar arası münasibətlərin əsasən illa da elə bir kişi üzərində qurulması maskulizmdən irəli gəlir demək olar. Bunun çözümün bilsəydim hər halda demək olar ki, belə soruşsa hamı bir çözüm irəli sürəcək, amma bunu irəli aparıb bunu çözməyə heç kimin demək olar şey çatmır da. Само собой плохо, потому что я считаю, что если мужчина избивает женщину, то это признак слабости. И как бы зачем нужно избивать женщину, смотря в каких случаях. Как бы нет, женщину нельзя избивать, но в том плане, что мужчина, если поднимает на женщину руку, то я считаю, что мужчина слабый и просто не может другими способами решить свои проблемы с девушкой. Вот так. Валла, мэнзэ инсан өзінің шахсиятын долмалды, чинчи ümumiyyətlə, şiddət bəzən baş vurmaq lazım olur o həyatda məlumdur. Ancaq ümumiyyətlə, qadınlara qarşı şiddət düzgün deyil. Çünki bir kişinin, yəni bir insanın içində bir hiss yaranmalıdır ki, yəni insaniyyət demək lazımdır. Ona başqa bir şeyi adlandırmağa ehtiyac yoxdur. Yəni məlumdur ki, qarşımızdakı qadındır, o bizdən zərifdir. Yəni biz ona vursaq da o bizdən başqa cürə bəlkə də acığın çıxa bilər. Amma ki, yəni o bizə qarşılıq verəcək, o qarşılıq düzgün deyil axı. Bu həyatda da düşünürəm hər şey qarşılıqlı olmalıdır. Bizim verdiyimiz şiddəti, elə bir ki, vurduğumuz ziyanı, onlar da bizə vura bilmirsə, qarşımızdakı insan, onda deməli düzgün deyil. Məncə, insanlara birinci növbədə baş salmaq lazımdır. Hər şey ailədən başlayır, mənim fikrimcə. Çünki ailədə çox adam necə nə görür, elə də öz həyatından sonra onu gətirir. Düzgün tərbiyə vermək lazımdır məncə. Ən çox elə problem ondadır. Problemin kökü ondadır. Yəni düzgün deyil də siz necə qadına şiddət qarşılamaq, qadına elə bir ki, nazik davranmaq lazımdır. Qadın zərif məxluqdur da. O şiddət uyğulayırsa, nə deyə bilərəm? Yumuşaq davranmaq lazımdır. Sizcə bu halla necə mübarizə aparmaq olar? Yəni nə etmək lazımdır ki, aradan qalxsın? Aradan qalxsın deyəndə o insanların öz psixologiyasıdır, insanların özünün fikridir. O insanları heçsin deyə kim edirsə özü dərk eləməlidir, öz beyni dərk eləməlidir ki, onu eləməsin. Qadının özü güclü olmalıdır. Də sportmen də. Yəni vurub yıxan da getdi həyatı yaşayan olmalıdır. Yəni mənim fikrimcə terminator fason bir şey olmalıdır ki, yəni qarşılıqlı bir-birini vursunlar. Bəli. Yox. Bıçaq zat da ola, soxmaq ola yəni. Mənim fikrimcə. Bəs fikirləşsiniz bunun axırı nə olacaq? Hə. Nə olacaq? Türmə. Oğru olub türməyə gedəcək. Yaxşı bir şeydir. Hə. Mənim fikrimə. Onda sizə bu həyatda uğurlar arzulayırıq. Təşəkkürlər.